Xalq artisti Nisə Qasımova, musiqisi tanınmış bəstəkar Sevinç Tofiq qızına, sözləri isə millət vəkili Gənirə Paşayevaya məxsus Ana adlı yeni mahnısını dinləyicilərinə təqdim edib. Böyüdüm ana, tarixin ən amansız illərində böyüdüm. Nisə Qasımova açıqlamasında yeni işi ilə bağlı fikrini bölüşüb. Sevinç Tofiq qızının mahnılarını dinləyir, bəyənirdim. Eyni zamanda da Gənirə Paşayevanın şeirini öz dilindən eşitmək dünyama təsir etdi. Ana haqqında olan şeirlər, mahnılar şaheserdir. Biz üçümüz səmimi görüş keçirdik. Gənirə xanım şeirini dedi. Ana şeirini çox bəyəndim. Dedim ki, bu mənlikdir. Dərin fəlsəfəsi var. Çoxdandır ana haqqında mahnı istəyirdim. Amma xoşuma gələni olmurdu. Oxudum. Amma hələ də öz ifam ürəyimcə deyil. Sevinç Tofiq qızı Nisə Qasımovaya bəstəsini səsləndirdiyi üçün təşəkkür edim. İlahə Rahib qızı bölgə tədir.